Mən istəyirəm bu məqamda Həzrət Əli Əleyhissalamın dilindən işte cihad nədir? Çünki cihadı müxtəlif mənalara biz bəzən yönəldirik. Bəli, biz müraciət edirik Əhl-i Beytə. İslam Peyğəmbəri bizə Quran və Əhl-i Beyti tapşırdı. Ya Əmir Əl-Müminin cihad nədir? Bizə cihadı başa sal. Həzrət Əmir Əleyhissalam buyurur, Qal Əmir Əl-Müminin Əleyhissalam, Əl-Cihadu ələ ərbə şuabin. Həzrət Əli Əleyhissalam buyurur, cihad 4 şöbədən ibarətdir. Cihadın 4 növü var. 4 şöbəsi var. Birincisi, Əl-əmr bil-məruf, yaxşı işlərə dəvət cihadın birinci hissəsidir, birinci şöbəsidir. Vənnəhyə anil-münkər, pislikdən çəkindirmək ikinci şöbəsidir. Və sidqə fil-məvatin, torpaqları qorumaq, döyüş meydanlarında vuruşmaq, Allah yolunda cəbhələrdə mübarizə aparmaq. Bu da cihadın bir növüdür, üçüncü şöbəsidir. Dördüncüsü Həzrət Əleyhissalam buyurur, Və şənanil fasiqin, günahkar insanlara qarşı, ummul fəsad, fəsadın anası olan, dırnaqarası insanlara qarşı düşmənçilik, cəmiyyətdə fisq fuzuru yayan, fasiqliyi cəmiyyətə rəvac verən günahkarlarla düşmənçilik etmək.